iştirakçılar, əziz gənclər. 2 fevral Azərbaycanda Gənclər Günüdür. Bu əlamətdar tarixi gün gənclərə böyük diqqət və qayğı ilə yanaşan Ulu Öndər Heydər Əliyevin adı ilə bağlıdır. 1996-cı ilin 2 fevral tarixində məhz Ulu Öndər Heydər Əliyevin dəstəyi ilə gənclərin birinci forumu keçirildi. 1997-ci ildən Prezident sərəncamı ilə 2 fevral Azərbaycanda Gənclər Günü kimi qeyd olunmağa başladı. Əsası Ulu Öndər Heydər Əliyev tərəfindən müəyyənləşdirilmiş siyasi kurs bugün ölkə prezidenti İlham Əliyev tərəfindən uğurla davam etdirilir. Əziz gənclər, Bakı Gənclər Mərkəzi olaraq Cənab Prezident İlham Əliyevin rəhbərliyi ilə həyata keçirilən gənclər siyasətini realitet götürərək hər zaman gənclərin yanındayıq. Burada gənclik yaşadı. İntellektli, həvəsli, yeniliklərə açıq, şən, gülərüz, özünə güvənən, vətənpərvər. Siz gənclər Ulu Öndər Heydər Əliyevin təbirincə desək, Azərbaycanın bu günü və gələcəksiniz. Gənclər gününüz mübarək. Bakı Gənclər Mərkəzi olaraq bu münasibətlə həm pandemiya dövründə, həm də real həyatda tədbirlərdə iştirak edən siz könüllüləri ilin əlləri nominasiyaları ilə tərtib etməyi qərarlaşdırdıq. İndi isə keçək nominasiyalara. Sözü və nominasiyaları təqdim etmək üçün Bakı Gənclər Mərkəzinin direktoru Nərgiz xanım Babayevaya verirəm. Dəyərli dostlar, mən də sizi Gənclər Günü münasibəti ilə ürəkdən təbrik edirəm. Hər biriniz bizim üçün çox dəyərlisiniz. İşinizdə, fəaliyyətinizdə uğurlar arzu edirəm. Biz birlikdə güclüyük.
Kızlarımızın istedadı ilə bizi sevindirən istedadlı könüllümüz Murad Hüseyin'dir. Bir daha aziz gençler,